Gəlin nə haqqında danışdığımızı göstərmək üçün bir ədəd oxu çəkək. Sıfırla başlayaq. Əgər bu məsafəni getsək, sağa doğru bu məsafəni getsək, bu 10 əlavə etməyə bərabər olacaq. Belə ki, sıfırdan başlasaq və 10 əlavə etsək, 10 əldə edəcəyik. Əgər sağa doğru yenə eyni məsafəni getsək, yenə də 10 əlavə edərək 20 əldə edəcəyik. Beləcə bunu davam etdirib 30, 40, 50 və s. çata bilərik. Həmçinin burada etdiyimizə əsasən əks istiqamətə getsək, əgər buradan başlasaq və sola doğru eyni məsafəni getsək, 10 çıxacağıq. 10 çıxılsın 10, 0-a bərabərdir. Əgər sola doğru yenə də eyni məsafəni getsək, mənfi 10-a çatacağıq. Əgər bunu yenə etsək, mənfi 20-yə gələcəyik. Belə ki, ümumi ideya odur ki, bu məsafəni neçə dəfə gediriksə gedək, əlavə edirik və ya sağa doğru bu məsafəni neçə dəfə gediriksə gedək, əsasən onun həmin qədər vuruqlarını əlavə edirik. Əgər 2 dəfə gediriksə, 2 dəfə 10 əlavə edirik. Bu sadəcə bütün ədədlər üçün yox, həm də kəsrlər üçün doğrudur. Bəs 5 harda olacaq? Belə ki, 5-ə getmək üçün biz sadəcə 10-u və ya 5-i 10-un yarısı kimi də götürə bilərik. Deməli, əgər 10-un yarısı qədər getmək istəyiriksə, sadəcə bu məsafənin yarısını getməli olacaq. Əgər bu məsafənin yarısını getmək istəyiriksə, bu bizi 2-də 1 vurulsun 10-a aparacaq. Bu halda bu 5 olacaq. Əgər sola doğru getsək, bu bizi mənfi 5-ə aparacaq. Gəlin bunu biraz da mərkəzə çəkək. Mənfi 5 və burada yeni heç nə yoxdur. Bunu sadəcə biraz fərqli üsulla düşünürük. Bu, sadəcə ədəd oxudu. Əgər bura 1 qoymaq istəsək, onda bir qədər məsafə gedəcəyik. Çünki 1 onun onda biridir. Belə ki, bu 1, 2, 3, 4 olacaq. Burada istənilən ədədi qoya bilərik. Bu, sadəcə onu əlavə etdiyimiz və ya çıxdığımız bir nümunə idi. Amma bu məsafəni gəldikdə, nə etməyimiz barədə düşünməyin fərqli yolun olması tamamilə məntiqlidir. Gəlin bu barədə düşünək. Deyək ki, burada başqa bir ox var. Təxmin edərsiniz ki, bu loqarifmik ədəd oxu olacaq. Gəlin bu loqarifmik ədəd oxunu birdə başladaq. Niyə sıfırdan başlamadığımız barədə düşünün. Əgər birdən başlasaq və bu məsafəni, hələ ki eyni məsafəni təyin edək, sağa doğru eyni məsafənin 10 əlavə etməyə bərabər olduğunu demək əvəzinə, deyək ki, çəkdiyimiz bu yeni ədəd oxunda sağa doğru bu qədər məsafə getdikdə bu 10-a vurmağa bərabərdir. Bu məsafə qədər getsək, birdən başlayırıq, 10-a vururuq. Bu 10 edir. Sonra yenə 10-a vursaq, yenə eyni qədər məsafə getsək, yenə də 10-a vuracağıq. Və bu 100 edəcək. Düşünürəm ki, artıq yaranan fərqi görə bilirsiniz. Bəs sola doğru bu məsafəni getsək necə? Biz artıq demək olar ki, nə baş verəcəyini dedik. Əgər 100-dən başlayıb sola doğru bu məsafəni getsək, nə baş verəcək? Belə ki, 10-a böldük. 100 bölünsün 10, 10 edir. 10 bölünsün 10 isə 1 edir. Yenə sola doğru eyni məsafəni getsək, yenə də 10-a bölərik. Bu 10-da 1 edəcək. Yenə də sola doğru bu qədər məsafə getsək, bu 100-də 1 edəcək. Ümumi ideya budur ki, sağa doğru neçə dəfə bu məsafəni gediriksə gedək, başlanğıc nöqtəni bu qədər 10-a vururuq. Məsələn, bu məsafəni 2 dəfə getsək, yəni buradakı məsafəni, bu məsafəni 2 dəfə getdik. Bu 10 vurulsun 10 olacaq. Bu da vurulsun onun ikinci dərəcədən qüvvətinə bərabərdir. Deməli, onu sağa doğru neçə dəfə gediriksə, həmin dərəcədən qüvvətinə vururuq. Sola doğru gedəndə də eyni proses edirik. Əgər sola doğru bu məsafəni 2 dəfə getsək, gəlin rəngi dəyişək. Bu, 10-a 2 dəfə bölməyə bərabər olacaq. 10-a bölürük, yenə 10-a bölürük. Bu, onda birin kvadratına vurmağa bərabərdir. Bu cür də düşünə bilərik. Onun kvadratına bölmək də bunu etməyin başqa bir yoludur. Artıq bunun niyə əhəmiyyətli olduğunu anlaya bilərsiniz. Biz artıq bu ədəd oxunda daha geniş spektrda şeylər çəkə bilərik. Nəinki bu ədəd oxunda. Biz 100-ə doğru gedə bilərik və sonra onda 1-ə və 100-də 1-ə qədər ensək, onların biraz yaxşı görüntüsünü ala bilərik. Burada çox kiçik ədədləri görə bilmirik və həmçinin çox böyük ədədlərə qədər də gedə bilmirik. Əgər bir az da getsək, 1000-ə çatırıq və daha sonra 10.000-ə və s. Beləliklə, həqiqətən də buradakı xətt üzərində daha geniş spektri əhatə edə bilərik. Amma bunun bir özəlliyi də odur ki, sabit məsafədə getsək, yəni bu xətti ədəd oxunda sabit məsafə qədər getsək, həmin məsafəni əlavə edib və ya çıxırıq.
Əgər bu sabit məsafəni getsək, sağa 2 vahid əlavə edirik. Əgər sola doğru getsək, 2 çıxırıq. Eyni şeyi loqarifmik ədəd oxunda etsək, bu, hər bir loqarifmik ədəd oxu üçün doğrudur. Sabit vuruq qədər artıb azalacaq. Sabit vuruq dedikdə, üçlü qüvvət nəzərdə tutulur. Bəs 2 bu ədəd oxunda harda olacaq? Düşünə bilərsiniz ki, 100 bu ədəd oxunda harda olacaq? Əslində, bu başlamaq üçün daha yaxşı yerdir. Deyək ki, bunu heç çəkməmişik. 100 bu ədəd oxunda harda olacaq? Onu özünə neçə dəfə vurmalıyıq ki, 100 alaq? Bu məsafəni neçə dəfə getməli olduğumuz qiymətdir. Onun neçənci dərəcədən qüvvəti 100-ə bərabərdir. Onda bu sual işarəsini 2-yə bərabər edirik. Daha sonra 2 dəfə bu məsafəni gedirik ki, 100-ü çəkək və ya belə yaza bilərik ki, loqarifma 10 əsasdan 100 bərabərdir sual işarəsinə. Bu isə 2-yə bərabərdir. Deməli, 100-ü çəkmək üçün sağa doğru 2 dəfə bu məsafəni getməliyik. 2-ni harada çəkdiyimizi tapmaq üçün də tam olaraq eyni şey edəcəyik. Onun neçənci dərəcədən qüvvəti 2-yə bərabərdir və ya loqarifma 10 əsasdan 2 nəyə bərabərdir? Kalkulyatoru çıxarıb hesablayaq. Çox kalkulyatorlarda əgər loqarifmanın əsası göstərilməyibsə, əsas 10 hesab edilir. Deməli, loqarifma 2 təxminən 0,3-ə bərabərdir. 0,1-də 301. Belə ki, bu, 0,1-də 301-ə bərabərdir. Deməli, burada deyilir ki, 2-yə çatmaq üçün bu məsafənin bu hissəsi qədər getməliyik. Əgər bu məsafəni tam getsək, bu, onu birinci dərəcədən qüvvətə yüksəltmək deməkdir. Amma biz sadəcə 10 üstü 0,1-də 301-ə qədər getmək istəyirik. Sadəcə bu məsafənin 0,1-də 301-i qədər. Belə ki, bunun təxminən 3-də 1 olacaq. Əslində, 3-də 1-dən bir az daha az. 0,133 yox, 0,13. Bunu biraz daha sağda çəkək. Deməli, 2 təxminən burada olacaq. Loqarifmik ədəd oxu üzərindəki bu məsafə ümumilikdə 2-yə vurmaq mənasını verir. Belə ki, əgər eyni məsafəni yenə getsək, 4-ə çatarıq. Əgər yenə eyni məsafəyə vursaq, 4-ə vurarıq. Eyni məsafəni yenə getsək, 8-ə çatarıq. Bəs 5-i harda çəkək? Bu ədəd oxunda 5-i harda çəkək? Bunu etməyin bir neçə yolu var. Sadəcə 10 əsasdan 5-in loqarifmasının bu ədəd oxunda harda olduğunu tapa bilərik. Əgər ondan başlasaq və sola doğru bu məsafəni getsək, 2-yə bölmüş olarıq. Əgər sola doğru bu məsafəni getsək, 2-yə bölmüş olarıq. Burada biraz qarışıqlıq yaranır. Əgər ondan başlasaq və eyni məsafəni getsək, 2-yə bölürük. Deməli, buradakı nöqtə 5 olacaq. Bəs 3-ü harda çəkəcəyik? Belə ki, 2 ilə etdiyimizin eynisini edə bilərik. 3-ü almaq üçün onu neçənci dərəcədən qüvvətə yüksəltmək lazımdır? Kalkulyatorla hesablayaq. 10 əsasdan loqarifma 3 bərabərdir 0,1-də 477. Bu demək olar ki, yolun yarısıdır. Yəni, bu məsafənin yarısıdır. Bu məsafənin yarısı təxminən burada olacaq. Beləliklə, 3 təxminən burada olacaq. Gəlin baxaq, 6, 7 və 8 çatışmır. Yox, 8 var, 9 çatışmır. 9-u almaq üçün yenə 3-ə vurmalıyıq. Deməli, bu 3-dür və əgər eyni məsafəni getsək, yenə 3-ə vururuq. 9 təxminən burada yerləşəcək. 6-ya getmək istəyiriksə, 2-yə vurmalıyıq. 2-yə vurduğumuz məsafə budur. Bunu 2-yə vururuq, eyni məsafəni gedirik və beləcə 6-ya çatacaq. Əgər 7-nin harda olduğunu tapmaq istəsək, deməli 7-nin loqarifması 0,8 təxminən 0,185-ə bərabər olacaq. Beləliklə, 7 təxminən burada yerləşəcək. Bir loqarifmik şkalada daha çox ədəd yerləşdirə bilərik. Biz Weihart-la belə bir video hazırlamışdıq və o, bir çox şeyi loqarifmik şkala ilə qavramağımızdan danışmışdı. Bu, əslində insan qavrayışını başa düşmək üçün yaxşı üsuldur. Yadda saxlayın ki, bu loqarifmik şkalada sabit məsafə qədər getdiyidə sabit əmsala vururuq. Yəqin bunu artıq fikir vermisiniz. Ədədlərin ardıcıllığı normalda gördüyümüz kimi deyil. 1-dən 2-yə çox böyük məsafə var, 3-dən 4-ə isə
biraz daha az məsafə var. 4-dən 5-ə məsafə biraz daha azdır. 5-dən 6-ya daha da azalır. Daha sonra 7-8-9. 7 təxminən burada yerləşəcək. Onlar 10-a doğru biraz daha, biraz daha və biraz daha sıxlaşmağa başlayır. Sonra yenə də böyük bir məsafə gəlir. Əgər 20-yə getmək istəsək, 2-yə vurmalıyıq. Belə ki, bu məsafə bizi 20-yə aparır. Əgər buradakı məsafə qədər getsək, 30-a çatarıq. Çünki 3-ə vururuq. Bu, 3-ə vurulan məsafədir. Əgər eyni məsafəni yenə getsək, 30-a çatarıq. Yəni, 3-ə vururuq. Burada bütün bunları yenidən çəkə bilərik. Ümid edirəm ki, bu, loqarifmik şkalaların görünüşü ilə bağlı anlayış qazandırdı.